Onlayn işə keçmək istəyən insanlar üçün bir məsələni məsləhət görəcəm. Heç bir şəkildə öz motivasiyanızı aşağı salmayın. İş tapmaq bir qədər daha çətin olacaq bu sahədə. Çünki istədiyiniz sahədə, istədiyiniz kimi həm məvacibi, həm iş şəraiti uyğun şəkildə iş tapmaq bir qədər çətin olur. Xüsusilə də bu normal həyatda da belədir, ancaq onlayn bazarda bir qədər daha çox. Remote iş, başqa adı ilə məsafəli iş, işçilərin iş öhdəliklərini ofis kənarı və yaxud sahə kənarı bir yerdən eləməsinə deyilir. Remote işçilər adətən muzlu əsasında, başqa adı ilə freelance şəkildə və yaxud da ki, müqavilə əsasında ştab, yarım ştab və proyekt əsasında işləyə bilirlər. Bunların hər birinin özünə görə üstünlükləri və mənfi tərəfləri var. Adətən biz proyekt üzərində işləyəndə və yaxud freelance işləyəndə bizim iş stabilliyimiz qat-qat daha aşağı olur və biz ödənişlərimizi proyektin yekununa əsasən, nəticəsinə əsasən əldə edirik. Burada danışıq əsasında biz eləyə bilərik ki, proyektimizin öncədən bir hissəsini alaq, hissəli bir şəkildə ödəniş eləyək və yaxud da ki, tam məbləği sonda əldə eləyək. Ancaq müqavilə əsasında olduqda isə artıq o ənənəvi iş strukturlarından heç də fərqlənmir. Yəni normal iş şəraitində necə ki biz departamentlərdə işləyirdiksə, bizim öz komanda rəhbərliyimiz olursa, eyni şəkildə də sadəcə olaraq yeganə fərqi biz bu işi görmək üçün ofisə getməyə ehtiyac yoxdur. Məsafəli işdə hansı ixtisaslar daha maraqlı ola bilər? Burada əslində bir qədər hansı işçi biraz daha genişlənməyə meyllidir. Genişləməyə meylli işlər hansı ki, eyni şəkildə bizim yeni texnologiyalarla adaptasiya eləyə biliblər. Bunlara aiddir proqramlaşdırma ixtisası, bunlara aiddir data və süni intellekt sahəsinin ixtisasları, dizayn sahəsi aid ola bilər, insan resursları, satış və yaxud marketinq sahəsində ixtisaslarda tez-tez məsafəli işdən vakans yerlər olur və ora müraciət etmə imkanları olur və həmin işlərdə adətən belə tip ixtisaslar araşdırılır. Bunların içərisində proqramlaşdırma, süni intellekt və dizayn sahəsi nisbətən daha çox axtarılan, daha tələbatı yuxarı olan ixtisaslardır, amma digər ixtisaslar üzərində də işləmə imkanlarınız olur. Məsafəli işin tapılması bir qədər çətin prosesdir. Çünki bir məsələni nəzərə almaq lazımdır ki, hər bir ölkə hansı ölkə olmaqdan asılı olmayaraq ilk növbədə öz marağındadır ki, öz əhalisi iş tapsın. İşsizlik səviyyəsi ölkə tərəfindən adətən bu iş strukturlarına, şirkətlərə qoyulmuş bir tələbat olur və bu baxımdan da şirkətlər ehtiyac yaranmadığı təqdirdə onlayn şəkildə başqa ölkələrdən işçi axtarmırlar. Bu səbəbdən belə bir məsələ yaranır ki, sizin əgər ixtisasınızda yenisinizsə, sizin onlayn remote işə keçmək imkanlarınız çox-çox qıt olur. Çünki sizin səviyyədə ixtisasını bilən insanların sayı həmin ölkədə də kifayət qədər olur. Öz tələbələrinə üstünlük verəcəklər, öz ixtisasını dəyişmiş insanlara üstünlük verəcəklər. Burada əlavə bir məsələ odur ki, əgər siz onlayn remote iş tapmaq istəyirsinizsə, siz 3 əsas meyarı özünüzdə inkişaf etdirməlisiniz. Birinci növbədə texniki tərəfdən öz ixtisasınızdan bələd olmalısınız. 3-5 il iş təcrübəsi olan insanlar daha çox axtarılan ixtisaslardır. Sözsüz ki, ixtisasınızda təcrübəniz çox olduqca bu imkanlar get-gedə artacaqdır. İxtisasınızı yaxşı bilməyinizin nə kimi əhəmiyyəti var? Həmin şirkət hansı ki, misal üçün, şirkət yerləşir Polşada. Artıq sizin ixtisasda, sizin sferanızda mütəxəssis öz ölkəsində tapmaqda çətinlik çəkəcək. Və həmin vaxtda artıq axtaracaq ki, başqa ölkələrdə özlərində olan həmin o boşluğu doldura bilən hər hansı bir mütəxəssis varmı? Bu birinci səbəbdir. İkinci məsələ isə sizin kommunikasiya bacarığınız çox yaxşı olmalıdır. Dil biliyi çox üstünlükdür. Yəni siz heç bir şəkildə öz nitqinizlə bir problem yaranmamalıdır. Siz qarşınızdakına tam problemi çatdırmalı, eyni şəkildə də qəbul etməlisiniz. Nə qədər çox dil bilginiz olarsa, o qədər yuxarı ehtimal var ki, siz onlayn şəkildə, remote şəkildə iş tapa bilərsiniz. İngilis dilini əgər çox yüksək bilirsinizsə, əksər ölkələrdə belə bir iş imkanı olacaq. Adətən şimal ölkələrində,
Avropanın şimal ölkələrində, Amerika, Kanada, Avstraliya, Yeni Zelandiya kimi ölkələrdə ingilis dilində birbaşa işçi axtarılır. Ancaq bir qədər daha konservativ ölkələrdə, misal üçün Fransa, İtaliya, İspaniya kimi ölkələrdə olan işçilərin sayı nisbətən daha azdır və adətən öz dilini bilənlərə üstünlük verilir. Yəni siz əgər həmin bazara daxil olmaq istəyirsinizsə, fransız dilini, italyan dilini öyrənməyə sizi tələb qoymaq ehtimalları çox yuxarıdır. Üçüncü məsələ odur ki, sizin insani, sosial bacarıqlarınız çox yuxarı olmalıdır. Bizdə axtarılan bir neçə yumşaq bacarıq vardır. Misal üçün, çox güclü adaptasiya bacarığınız olmalıdır. Siz özünüzə təmiz yad olan bir sahədə işləməyə başlayacaqsınız. İxtisas sizə yeni deyil, ancaq həmin insanların həmin ixtisasdakı problemləri necə həll elədikləri artıq təmiz yeni bir metodologiyaya çevrilir. Əgər siz almanlarla işləyirsinizsə, onların adət-ənənələrinə, iş etikasına uyuşmalısınız. Əksi təqdirdə siz həmin komandaya onlayn şəkildə uyuşa bilməsəniz, onların sizlə işləməsi çox çətin məsələ olacaq. Bu ixtisasların hər birində, yəni iş qrafiklərinin hər birinin özünə görə üstünlükləri var. Məsafəli işdə əgər siz muzlu işlə, yəni freelance işlə məşğulsunuzsa, bu zaman belə bir məsələ ilə qarşılaşacaqsınız ki, həmin tip iş axtaranların sayı həddindən artıq çox, həmin tip iş vakant yerləri isə çox az olur. Adətən burada nisbət 1-in 5-ə, 1-in 7-yə olduqda yaxşı bir hal sayılır. Və bu iş növü artıq dünya üzərində çox məşhurdur. Yəni burada hər hansı bir əlavə bir baryer və limit yoxdur. Və bu səbəbdən nə olur? Siz artıq bütün dünyadakı sizin ixtisasınızdakı insanlarla həmin o vakant yer üçün mücadilə eləmiş olursunuz. Burada nə problem yaranır? Birinci növbədə siz istədiyiniz işi tapmağınız çox çətinləşir. İkinci növbədə isə həmin işdə gözlədiyiniz əmək haqqını almağınız çox aşağı olur. Amma adətən onlayn işə keçid edən insanların ixtisaslarında adətən birinci növbədə muzlu şəkildə işləməyə başlayırlar. Çünki giriş qat-qat daha asan olur. Və əlavə olaraq bu işin sizə görə olub-olmadığını da yoxlamaq mümkün olur. Muzlu işə keçdikdə isə bir qədər artıq təcrübəniz yuxarı olduqda muzlu işə keçə bilirsiniz və burada bir məsələ, əsas məsələdir ki, siz həmin o müqaviləni necə bağlayırsınız? Müqaviləni bağlamaq çox vacib bir məsələdir. Çünki arada ölkə fərqi olduğuna görə artıq siz bu müqavilə bağlayanda qarşı tərəfə güvən məsələsi var. Həmin insanlar sizdən hər ehtimala qarşı şübhəli yanaşırlar ki, hər an proyekti yarımçıq qoyub bitirə bilər və mən həmin şəxsi tapa bilməyəcəm. Bizim ölkədə mən onu şikayət edə bilməyəcəm. Maksimum edə biləcəkləri məsələlər sizin onlayn kriteriyalarınızı aşağı düşürmək olacaqdırlar ki, mənfi recommendationlar buna misal ola bilər. Dünya bazarı üzərində işlər baxımından isə hər bir regionun özünə görə müsbət tərəfi var. Misal üçün, mən özüm Avropa bazarına daha meyilli işləyirəm. Səbəb nədədir? Saat fərqləri mənə daha uyğundur və iş-həyat balansı daha çox gözlənilən bir bölgədir. Amerika qitəsində, Kanada, Amerika tərəfdəki işlərdə bir qədər sizdən gözləntilər daha çox olur. Məvacib amma qat-qat daha yuxarı olur. Əgər çox risk edib işləmək istəyirsinizsə, o bazar sizə görə ola bilər. Asiya bazarı biraz daha konservativ bazar sayılır. İş imkanları həddindən artıq çoxdur. Sadəcə olaraq sizdən işə 1-ə 2 qoymağınız istənilir. Yəni siz 2 nəfərin işini birdən görmək hallarınız çox sıx-sıx rast gəlinən bir məsələlərdir ki, Asiya bazarında olsun. Bizim buradakı portallarda əgər biz muzlu işlə işləyiriksə, bizdə portallar bir neçə növ olacaq. Deməli, muzlu işlə əlaqəli portalların sayı çoxdur. Bunlara misal olaraq Fiverr.com, Freelance.com, daha sonra Upwork kimi səhifələr bizə misal ola bilər. Bunlar adətən nə edirlər? Sizin gördüyünüz işdən faiz olaraq özlərinə qazanc götürürlər və ancaq sizə verdiyi üstünlük nədir? Birinci növbədə sizi bazarın içərisinə qoyurlar və təkliflər artıq həmin bazara gəlir və siz o proyektlərə özünüz namizədliyi irəli sürürsünüz. Qarşı tərəf əgər bunu istəyirsə, sizi sevirsə, sizin göstəriciləriniz özlərinə uyğun gəlirsə, sizlə kontrakt imzalayırlar. Hardasa həmin portaldan asılı olaraq bu 20-30%-ə dəqiq olur ki, siz öz qazancınızı həmin şirkətlə bölüşdürməli olursunuz. Amma həmin şirkət öz öhdəliyini götürür ki, burada heç bir aldanma məsələsi olmayacaq. Həmin portallara öz işlərini yerləşdirən şirkətlər artıq öncədən həmin şirkətə ödəniş edirlər. Siz işi gördükdən sonra isə həmin ödənişi sizə hissəsini, 70%-ni sizə yönləndirirlər. Belə olduqda bir qədər ehtiyatlılıq aşağı düşür. Ancaq yenə dediyim kimi çox böyük bir hissəsini artıq siz vergilərdən qabaq həmin şirkətə vermiş olursunuz. Və buradakı məvacibin də qat-qat aşağı olacağını nəzərdə tutun. Çünki artıq bu bazarlar
müəyyən dərəcədə artıq orada mütəxəssis sayı çoxdur. Yeni gələn insan özünü doğrultması üçün bəzən olur 4-5 ay çox aşağı məbləğdə proyektlər götürməli olur. Belə olduğu zaman nə olur? Siz ilk 4-5 ay məvaciniz çox aşağı, iş yükünüz isə həddindən artıq çox olur. Siz öz portfelinizi genişləndirməli olursunuz. Siz daha çox şirkətlərlə, daha çox proyektlər görüb öz reytinqinizi qaldırdıqdan sonra artıq daha yuxarı məvacibli işlər götürə bilirsiniz. Muzlu işlə əgər siz keçdikdən sonra müqaviləli sahədə işləməyə, müqaviləli sahədə işləmək üçün isə bir qədər fərqli yanaşmaya ehtiyac var. Bu zaman şirkətlər özləri həmin aplikasiyalarda istifadə eləmirlər, birbaşa olaraq öz vakant yerlərini onlayn şəkildə paylaşırlar. Bunları paylaşırlar adətən iş tapma saytlarında. Bizdəki bəzi səhifələrə oxşar şəkildə hər bir ölkənin öz iş tapma saytları var və bunların içərisində onlayn bazara, remote bazara da meyl edən bir neçə veb səhifə var. Bunlara misal olaraq Azərbaycanda biraz populyar olan Genie platformasını misal göstərmək olar. Ukrayna bazarında yerləşir və adətən nəinki Ukrayna, eyni şəkildə Avropa ölkələrində vakant yerlər burada tez-tez paylaşılır. Polşa bazarında Just Join IT, Avropa bazarında No Fluff Jobs, Pitbull Jobs, Amerika bazarında isə Indeed Jobs kimi portallarla üzləşə bilərsiniz. Bundan əlavə olaraq hər bir ölkələrdə əgər onlayn bazara çox ehtiyacı varsa, onlarda Work-in və həmin ölkənin adla bir səhifələr olur. Misal üçün, Work in Lithuania deyilən bir portal var. Birbaşa Litva ölkəsində işləmək istəyən insanlar üçün nəzərdə tutulur. Work in Australia, Work in England kimi şirkətlərdə veb səhifələr də vardır ki, bunlar da Avstraliya və Böyük Britaniya ölkələrində işləmək istəyən insanlar üçün nəzərdə tutulmuş portallardır. Bu portallarda işlərin sayı çox olur. Məvacib qat-qat daha yuxarı olur və müqaviləli işçi adətən axtarılır. Bəzən olur ki, proyekt əsasında işlər də orada görmək olur, ancaq böyük əksəriyyəti müqaviləli işlər olur. Sizdən bura öz rezümenizi yerləşdirməyiniz, özünüzün səhifənizi aktivləşdirməyiniz tələb olunur. Müsabiqələrə çağırılırsınız. Şirkətlərsə, həmin bu portalı yaradan şirkətlərsə uğurlu müqavilələrdən özlərinə hissə həmin şirkət tərəfindən götürürlər. Yəni siz öz qazancınızdan bir hissə verməmiş olursunuz. Networking çox vacib bir məsələdir. Biz əgər burada öz sosial əhatəmizi genişləndirməliyik. Bu adətən misal üçün LinkedIn portalı kimi bir onlayn portallarda və yaxud proqramlaşdırma sahəsində olanlar üçün GitHub kimi bir portallarda və digər ixtisaslarda oxşar portallar var. Bu sahədə öz aktivliyinizi artırmalısınız. Gördüyünüz işləri nümayiş etdirməlisiniz. Nəticələrinizi qeyd etməlisiniz. Bunun səbəbi nədədir? Həmin vakant yerin insan resurslarının departamentləri adətən orada olurlar və onlayn bazarda işçi axtaranda bu portallara üst tuturlar. Sizi orada görəndə artıq güvən ehtimalları yuxarı olur. Rezümemə gec cavab verəndə birbaşa həmin şəxsə özünə direktdə yazırdım ki, bəs mən sizə öz rezümemi göndərmişəm. Zəhmət olmasa baxa fikrinizi bildirərdiniz və yaxud da ki, bu sahəyə uğurlu olduğumu düşünürəm, məni qiymətləndirməyə kömək edə bilərsiniz və yaxud da ki, hər hansı bir vakant yer bağlandıqda belə bir iş açıq olduğu halda mənim rezümemi özünüzdə saxlayın, birbaşa yaxınlaşa bilərsiniz. Mən açığam belə bir təkliflərə. Bu şəkildə yanaşmalarla öz əhatənizi genişləndirə bilərsiniz. Bu sahəyə yeni, yəni onlayn işə keçmək istəyən insanlar üçün bir məsləhət görəcəm. Heç bir şəkildə öz motivasiyanızı aşağı salmayın. İş tapmaq bir qədər daha çətin olacaq bu sahədə. Çünki istədiyiniz sahədə, istədiyiniz kimi həm məvacibi, həm iş şəraiti uyğun şəkildə iş tapmaq bir qədər çətin olur. Xüsusilə də bu normal həyatda da belədir, ancaq onlayn bazarda bir qədər daha çox. Mən özüm öz istədiyim sahədə proyektləri tapmazdan qabaq hardasa 1000-ə yaxın rezümə göndərmişdim dünyanın hər bir ölkəsindən. Kolumbiyada da bir proyekt işləmişəm, Cənubi Afrika Respublikasında da bank sektorunda bir proyekt işləmişəm. Taylanddan təkliflər gəlmişdi, Yaponiyaya. Yəni dünya üzərində çox geniş bir sahədə hansı şirkətdə hər imkanı dəyərləndirməniz gərəkəcək. Siz Azərbaycanda bu sahədə işləyirsiniz və istər Azərbaycanda işləyən bir sahədə olduğu kimi siz vergi verməyə məcbursunuz. Öz qazancınızdan, öz mənfəətinizdən vergi verməli olacaqsınız. Verdiyiniz bu vergini artıq digər şirkətlərdə işləyəndə adətən özlərinin maliyyə şöbəsi bunu artıq sizə eləyir. Ancaq onlayn şəkildə işləyirsinizsə, bunu özünüzün üzərinə düşür. Bildiyiniz kimi Azərbaycanda 3 fəaliyyət növü var biznes sahəsində. Bunlardan biri də fərdi sahibkarlıqdır. Siz əgər onlayn şəkildə işləyəcəksinizsə, mütləq şəkildə fərdi sahibkar olmalısınız. Fərdi sahibkarlıq olmaq üçün birinci növbədə siz bir asan imzaya ehtiyacınız var. Asan imzanı aldıqdan sonra asan xidmətə yaxınlaşırsınız. Hansı sahədə işləyəcəyinizə dair
məlumat verirsiniz və onu qeydiyyatdan keçirirsiniz. Daha sonradan siz bizim vergilər portalında, e-taxis portalında öz səhifənizi aktivləşdirirsiniz. Ondan sonra bir bank hesabınız mütləq olmalıdır. Bu cari bir hesab olmalıdır. İstədiyiniz hər hansı bir bankda bunu açdıra bilərsiniz. Seçdiyiniz bankda öz sənədinizin dublikatını göndərirsiniz. Orada minimum bir AZN hesabınız olmalıdır. Başqa istənilən hər hansı valyutada da hesab aça bilərsiniz. Siz özünüzdə əgər bir valyuta üzərində hesab açdıqda bu sizə icazə verəcək ki, tranzaksiyalarınız daha sürətli bir şəkildə baş versin, dəyişilmələr olmadan. Və daha sonradan bunun üzərində öz verginizi verəcəksiniz.